Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bugün mən sizə Cənnət Bağının şefi uğru Səxavət, bizim gözəl yeməklərimizdən biri olan bozartma yeməyini hazırlanmasını göstərəcəyəm. İlk baxışdan çətin görünsə də, çox sadə olan bir yeməkdir. Dadlı, çox qəşəng bir yeməkdir. Bu yeməyə gedən məhsullar, deməli, mal ətidir. Mal ətinin biz həmişə qəssablarda bəyənmədiyimiz bir hissəsidir. Malın qarın hissəsidir. Yəni, çox önəmlidir bu malın bu hissəsi. Deməli, mal ətidir. Ondan sonra pomidor. Bir növ bu buğlamaya bənzəyər. Buğlamaya soğanın əvəzinə sarımsaq vururuq. Yeməyə sarımsaq mütləqdir. Sarımsağı nə qədər bol olarsa, o qədər yeməyin dadı gözəl olar. Həmçinin, deməli, mal əti sarımsağı sevir. Quzu əti sarımsağı sevmir. Quzu əti sarımsağı vurduqda quzu əti boğulur. Deməli, qazanımız hal-hazırda indi. Mal ətimizi düzürük. Daha doğrusu, yəni, yeməkdə mal ətim vurur birinci. Deməli, bir qət ət, biber, pomidorun vurduq, sarımsağı vurduq, yenə də ətim vururuq. Bir də təkrar edirik onu. Ondan sonra, ən axırda bizim burada əridilmiş kərə yağımız var. Bundan əlavə edirik. Deməli, bir qap su, haradasa 500 qram, çox lazım deyil. Qabağını qoyuruq. Deməli, yeməyimizə lazım olan ədəvaları qatdıq. Pomidordur, biberdir, sarımsağıdır, mal ətidir. Qoyuruq bişmək üçün. Deməli, bişməsi 3 saat çəkir. Vam odda 3 saat bişməlidir. Deməli, biz bugün 10 nəfərlik bozlamac yeməyi hazırladıq. Bu yeməyə gedən ərzaqlar, deməli, 2 kilo yarım mal əti. Dediyim kimi, malın boşluq hissəsindən götürülür. Pomidor, haradasa 1 kilo yarım, 1 kilo 800 qram pomidor, 800 qram bolqar biberi, sarımsaq. Haradasa 300 qram sarımsaq. Hazırlama qaydası, əti əvvəl tökürük, üstdən sarımsaq, pomidorun, biberin. Yəni sonra yenə də bir qat mal əti, yenə də sarımsağı, pomidoru, biberi, bulqar biberi və ən axırda əridilmiş kərə yağı əlavə edirik. Kərə yağı əlavə edirik, 300 qram da kərə yağı əlavə edirik və bu 3 saat müddətində bişməlidir. Onun tam bişmə saatı 3 saatdır. Van modda qoyulur, van modda bişirilir. Ən axırda da, yəni bunun tamamlamaq üçün deyək, tamamlamaq üçün duzu ən axırı tökülür. Yəni bişdikdən sonra tökülür duzu. Və bir də göyərtilərdən cəfəri istəyə görə, yəni boşqaba veriləndə, stola verildikdə cəfəri doğranlı verilir. Deməli, yeməyimiz hazır. 3 saat keçdi. Dadına baxaq. Sarımsağın iyi bildirir sırası. Qəşəng iyi var. Göyərti vurmaq olur zövqə görə. Yəni bunun tamamlamaq üçün bunu göyərtmiş. Bir daha nuş olsun. Sizinlə mən idim Cənnət Bağının baş aşbazı Səxavət. Buyurub gələ bilərsiniz.
həm bu yeməyi sifariş vermək üçün, həm də başqa yeməkləri sifariş vermək üçün yolunuzu gözləyirik.